2020-ci ilin astanasındayıq. Yeni baxışın formalaşması, dəyərləndirmə hər zaman keçilən yola nəzər salmağı bir zərurət kimi ortaya qoyur. Azərbaycan 2019-cu ili böyük uğurlarla başa vurmaqdadır. Müxtəlif bölgələrdə ayrı-ayrı xalqların, müharibələrin ağrılı acılarını, sosial-iqtisadi və siyasi böhranların mənfi təsirlərini yaşadığı bir zamanda Azərbaycan xalqı bu ili də yüksək rifah və inkişaf tendensiyaları ilə başa vurur. Bu fikirləri Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü, İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhəmzadə kütləvi informasiya vasitələrinə açıqlamasında söyləyib. Vüqar Rəhəmzadə bildirib ki, Azərbaycan qlobal kollapslar dövründə daxili sabitliyini qorumaqla, inkişafını təmin etməklə, iqtisadiyyatını artım dinamikasına kökləməklə və iri miqyaslı layihələri reallaşdırmaqla öz tarixinin yeni və möhtəşəm hadisələrinə imza atıb. Prezident İlham Əliyevin siyasi uzaqgörənliyi, uğurlu diplomatik gedişləri ölkəmizin mövqelərini davamlı olaraq gücləndirir. Bu il həm də Azərbaycanın iqtisadi inkişafı baxımından da yadda qalan dövr kimi xarakterizə olunur. 2019-cu il eyni zamanda yeni sosial, iqtisadi və struktur islahatlarının həyata keçirilməsi ilə yadda qalacaq. Son illərdə vətəndaşların sosial rifahının yaxşılaşdırılması, həyat tərzinin yüksəldilməsi Prezident İlham Əliyevin həyata keçirdiyi siyasətin əsas məqsədlərindən biri olub. Ümumilikdə 2019-cu il Azərbaycan üçün növbəti uğurlu mərhələ kimi müasir tariximizdə yer alacaq, deyən Vüqar Rəhəmzadə əlavə edib ki, bu ilin uğurla başa çatması həyata keçirilən siyasətin düzgünlüyündən xəbər verir. Hər bir azərbaycanlı əmindir ki, 2020-ci ildə də Azərbaycanımızın inkişafı davam edəcək, yeni tərəqqi göstəricilərinə nail olunacaq. 2019-cu il ölkəmizin həyatında hansı uğurlarla yadda qaldı? Tariximizə hansı səhifələri yazdı? Bu sual əsasında ölkə siyasətçilərinin, Milli Məclisin deputatlarının, ziyalılarımızın fikirlərini öyrənmək istədik. 2019-cu ilin dekabrıdır, bu gün ayın 31-i Dünya Həmrəylik günüdür. İlk növbədə bütün Yeni Azərbaycan Partiyası üzvlərini təbrik edirəm. Onlar üçün bu gün çox yaxşı il olub, çox fəaliyyətli olub. İki Sahil qəzetini təbrik edirəm. Bu il 19-cu ildə İki Sahil qəzeti ilə biz çox yaxşı əməkdaşlıq elətdik. Onlarla biz bir çox tədbirləri, bir çox informasiyaları insanlara çatdırdıq. Yeni ilimiz mübarək olsun. 2019-cu il bizim üçün çox önəmli bir il olub, çox fəal bir il olub. Çünki 2019-cu ildə bir çox islahatlar əldə olunub. Sosial islahatlar, siyasi islahatlar, həmçinin Yeni Azərbaycan Partiyasında da çox böyük tədbirlər oldu, çox islahatlar da davam edir orada və əsas da Yeni Azərbaycan Partiyasında gənclərin rolu, gənclərin mövqeyi çox möhkəmləndi. Bu gün onlarla biz qürur duyuruq, çünki gələcək bizim gənclərin əlindədir və bu gün Yeni Azərbaycan Partiyasında layiqli gənclər təmsil olunur və bu da çox yadda qalan bir hadisədir. 2019-cu ildə mənim üçün ən yadda qalanlardan biri də idman sahəsində əldə etdiyimiz nailiyyətlərdir. Bilirsiniz ki, biz bu illəri Avropa oyunlarını biz Azərbaycanda keçirdik. Bu bizim üçün çox böyük bir nailiyyətdir. Çünki bu cür futbol yarışlarına Azərbaycanda hər adam gidib baxa bilmirdi. Lakin bugün ölkəmizdə yaradılan bu şərait, prezidentin və birinci vice-prezidentin idman sahəsində yaradılan bu şərait imkan verdi ki, bu cür möhtəbər yarışlar Azərbaycanda keçirsin və bu il bildiyiniz kimi siyasi cəhətdən çox fəal bir dövr olub. Bilirsiniz, seçki dövrüdür. İlk dəfə olaraq Azərbaycanda növbədən kənar parlament seçkilər keçirdik. Bu da böyük bir yenilikdir bizim üçün və biz buna çox yüksək sürətdə hazırlaşırıq bir Yeni Azərbaycan Partisi olaraq. Yeniliklər çox olub, Azərbaycanda görülən işlər çox olub. Amma qısası budur ki, Azərbaycanda 2019-cu ildə əldə edilmiş nailiyyətlər çox yüksək səviyyədə həyata keçirilib və bu gün də o nailiyyətlər davam edir. Mən hamımıza 2019-cu ildə əldə edilən nailiyyətlərlə təbrik edirəm və əsas hədəfimiz 2020-ci ildə bu nailiyyətləri əldə saxlayaq, onları inkişaf edək, xalqımızın, millətimizin yaxşı yaşaması üçün, xoş yaşaması üçün möhtərəm Prezident İlham Əliyevin və birinci vice-prezident Mehman xanım Əliyevanın 2020-ci ildə apardığı bu işlərin, nailiyyətlərinin daha da güclü olmasını arzuluyoruz. Ən öncə icazə verin, sizə minnətdarım bildirim ki, çünki bu ərəfədə 31 dekabr gəlir. Təbrik edeyim Azərbaycan Həmrəyi günü bütün azərbaycanlılarımızı. Yeni ildə uğurlar arzulayım xalqımıza, bütün nailiyyətlərimizə çataq.
ölkə prezidenti, birinci vitse-prezidentimi, hamısını təbrik edirəm və inanıram ki, 2020-ci il daha da uğurlu olacaq. 19-cu il isə sualınıza cavab olaraq, nə ilə maraqlı oldu və nə yadda qaldı? Deməli, biz həməşə deyirdik ki, bu il sosial islahat idi. Amma bununla bərabər, baxın bu ildə hansı proseslər o islahatda getdi. Qaçqınlarımıza evlər dikildi, müxtəlif şəhərciklər yarandı, evlər paylandı. O cümlədən Qarabağ əhalilərinə, o cümlədən şahid ailələrimizə müavinətlər verildi. Bu hamısı islahatların bir qolu idi. Eyni zamanda pensiyaların artması, müxtəlif cənab prezident tərəfindən verilmiş sərəncamlar, maaşların artırılması, eyni zamanda uşaqların bugün qayğısına qalmaq üçün birinci vitse-prezident tərəfindən bağçaların açılışı, internetlərin açılışı, təhsilə olan qayğı bu ildə, nə qədər islahatlar təhsildə getdi, tələbələrin təqaüdü artdı, eyni zamanda səhiyyə. Ən vacib məsələ ondan ibarət ki, bu il icbari sığorta məsələsinin başlanıcı başladı və gənəlidən o həyata keçdirdi. Bu da böyük bir islahatdır, bu yaddan qalan bir məsələdir. Eyni zamanda bugün xalqımız üçün aparılan bu işlər, sosial layihələr, kommunal layihələr, bax görürsə, ən ucqar kəndlərdə qaz çəkildi, sular çəkildi, işıq çəkildi. Bu hamısı bir islahatların qoludur da və 19-cu il onunla da bugün yadda qalır ki, bu qədər islah, bir vardır ki, bir sosial məsələ olsun, bir müavinət olsun, bir də var ki, sadalı görür, nə qədər məsələ öz həllini tapdı. Da, mən danışmıram idmandan, hansı nailiyyətlər var, hansı böyük tədbirlər Azərbaycanda keçdi, hansı tədbirlər olacaq. Ona görə bu hamısı cənab prezidentin qayğısı nəticəsindədir və hesab edirəm ki, bu islahatlar 2020-ci ildə davam olacaq və bundan da çox işlər görünəcək. 2019-cu ilə Azərbaycan xalqı üçün uğurlu bir oldu. Ölkə rəhbəri cənab İlham Əliyevin həyata keçirdiyi çox mühüm tədbirlər, islahatlar nəticəsində ölkə istər iqtisadi cəhətdən, istər sosial cəhətdən dünyanın ən qabaqcıl ölkələri sırasında özünə layiqli yer tutdu və Azərbaycan xalqının rifahının yaxşılaşması sahəsində çox mühüm tədbirlər həyata keçirildi. İlk növbədə xatırlatmaq istəyərdim ki, Azərbaycanın beynəlxalq aləmdə nüfuzu möhkəmləndi. Artıq Azərbaycan həqiqətləri dünyaya yayılmaqdadır və sözsüz ki, bütün bunlar da Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin düşünülmüş uzaqgörən siyasətinin nəticəsidir. Ölkə rəhbərinin 19-cu ildə həyata keçirdiyi çox mühüm sosial layihələr var. Əmək haqları artırılıb, pensiyalar artırılıb, təqaüdlər artırılıb, bir dəfəlik müavinətlərin verilməsi təmin olunub, minimum əmək haqqı artıq yüksək səviyyəyə çatıb. Ancaq cənab prezident bu məsələlərdən danışarkən qeyd edir ki, bunlar axır yekun göstəricilər deyil, biz daha mühüm göstəricilərə imza atmalıyıq. Bunun üçün ölkənin potensialı var, bunun üçün ölkədə lazımı şərait yaradılıb və regionların sosial-iqtisadi inkişafı əsas verir ki, ölkə iqtisadiyyatı bundan sonra da durmadan inkişaf etdirsin. Əlbəttə ki, uğurlu ildir, hər birimiz bu ili uğurlu sayırıq və bütün bu uğurları biz ölkə rəhbərinin həyata keçirdiyi tədbirlərlə əlaqələndiririk və onun siyasəti ilə əlaqələndiririk. Azərbaycan xalqına 19-cu ildə mən uğurlar arzu edirəm. Arzu edirəm bizim nəticələrimiz daha da yüksək olsun. Belə də olmalıdır, çünki Azərbaycan xalqı ölkə rəhbəri ilə, cənab prezident ilə daimi birdir, bir yerdədir. Çox böyük hörmət, ehtiram var ölkə rəhbərinə və ölkə rəhbərinin həyata keçirdiyi bu tədbirlər deməyə əsas verir ki, bizim nailiyyətlərimiz daha da artacaq. Üzümüzə gələn 20-ci ildə Azərbaycan xalqı daha xoşbəxt günlərə, daha xoşbəxt nailiyyətlərə nail olacaqdır. Sağ olun. 2019-cu il ölkəmiz üçün uğurlu bir il olmuşdur. İl ərzində nəzərdə tutulmuş bütün proqramlar çox yüksək səviyyədə icra olunmuşdur. İlin iqtisadi göstəricilər də bunu deməyimizə imkan verir. İqtisadi göstəricilərə nəzər yetirəndə biz görürük ki, ölkədə ümumi daxili məhsulun artımı 2%-dən yuxarı olmuşdur. Qeyri-neft sektorunda artım 3.5%-dən yuxarı olmuşdur. Ölkəmizin valyuta ehtiyatları artmışdır. Baxmayaraq ki, çoxlu sərmayələr yatırılmışdır 2019-cu ildə. Və ölkə hər bir sahədə nəzərdə tutulan bütün işlər öz uğurlu göstəriciləri ilə həyata keçirilmişdir. Və düşünürəm ki, biz 2020-ci ilə də
2019-cu ildə əldə etdiyimiz nailiyyətlərlə uğurlu addımlarımızı, qədəmlərimizi qoyuruq. 2019-cu ildə ölkə həyatında böyük islahatların keçirilməsi ilə yadda qaldı. Bu islahatlar həm sosial sahədə geniş əhatə olundu, əhalinin pul gəlirlərinin artmasına öz təsirini göstərdi, struktur islahatları həyata keçirildi, idarə etmə strukturlarının yenidən qurulması istiqamətində işlər görüldü və həm də ki, Azərbaycan Respublikasının Milli Məclisinin buraxılıb növbədən kənar parlament seçkilərinin keçirilməsi məsələsi də 2019-cu ildə ortaya qoyuldu. Və qeyd etmək istəyirəm ki, 2019-cu ildə artıq Azərbaycanın yeni bir mərhələsinə qədəm qoymuşdur. Həm idarəetmədə, həm qanunvericilik bazasının yaradılması istiqamətində aparılan işlər, həm məhkəmə hüquq sistemində və 2020-ci ildə bu islahatların biz nəticəsini görəcəyik. Mən fürsətdən istifadə edərək xalqımızı, dünya Azərbaycanlıların həmrəylik günü və yeni il münasibəti ilə təbrik edirəm və ölkəmiz üçün 2020-ci il uğurlu olsun və hər bir ailədə firavanlıq olsun. 2019-cu il ötən illərdə başlamış ölkədə islahat, həm kadr, həm dövlət quruculuğu, həm iqtisadiyyatın inkişafı, demək, onun yüksəlişi il oldu. Və bundan sonra üçün də çox ciddi perspektivlər müəyyənləşdirildi. Və bu il Azərbaycanın beynəlxalq nüfuzu da çox yüksəldi. Azərbaycan Prezidentinin tarixi xidmətlərinin biz şahidi olduq. Həm Azərbaycanın itirilmiş torpaqlarının qaytarılması uğrundakı mübarizədə, həm dünyada Azərbaycanın mədəniyyətinin təbliği ilə bağlı məsələlərdə, həm ölkədə demokratikləşmənin dərinləşməsi ilə bağlı, yəni ən müxtəlif sahələrdə Azərbaycan çox böyük nüfuz qazandı və bu gələcək Azərbaycanın inkişafı üçün də çox mükəmməl iqtisadi, siyasi, mənəvi təməldir. Azərbaycan Prezidenti dəfələrlə qeyd edib ki, hər bir xalqın inkişafı üçün mütləq şəkildə onun iqtisadi əsasları, onun həyatının iqtisadi bünövrəsi möhkəm olmalıdır və bunun üçün görülən işlərindəki biz nə qədər yüksək səviyyə qalxmış olduğunu da gördük. Mən əminəm ki, bundan sonra da bizim ölkəmiz çox sürətlə inkişaf eləyəcək. Bundan sonra nailiyyətlərimiz, uğurlarımız daha çox olacaq və ona görə də biz əlbəttə gələcəyə yalnız ümidlə yox, həm də çox böyük inamla baxırıq. Mən bütün Azərbaycan xalqını, dünya Azərbaycanlılarını yeni il münasibəti ilə təbrik edirəm və onlara həm öz şəxsi həyatlarında, həm də ölkəmizin, xalqımızın həyatında böyük uğurlar arz edirəm. Göründüyü kimi fikirlər müxtəlif olsa da, ümumi qənaət budur ki, dövlətimizin düşünülmüş və məqsədyönlü siyasəti Ulu Öndər Heydər Əliyev siyasi kursunu bütün istiqamətlərdə davam etdirən Prezident İlham Əliyevin gələcəyə hesablanmış yeni inkişaf strategiyası, təkmil islahatları, idarə etmə sistemində yenilikləri müstəqil Azərbaycanımıza bir-birindən möhtəşəm uğurlar qazandırıb. Bu uğurlar 2020-ci ilin iqtisadi, siyasi, humanitar və diplomatik mənzərəsini yaratmaqla yanaşı yeni hədəflərə yüksək səviyyədə nail olacağımıza əminliyi artırır. İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə başda olmaqla bütün kollektivimizin adından xalqımızı 31 dekabr, Dünya Azərbaycanlıların Həmrəyliyi günü və Yeni İl münasibəti ilə təbrik edir. Can sağlığı, əmin amanlıq, firavan həyat, Azərbaycanımızın daha da çiçəklənməsi, möhkəmlənməsi naminə birlik, həmrəylik arzu edirik. Könül Əliyeva, Yeganə Əliyeva, Şəmsiyyə Əli qızı, İki Sahil TV.